Bakının bu gecəsi isə yol qəzalarına şahidliyə edib. Nərmanov rayonunda vurulan piyada hadisə yerində dünyasını dəyişib. Hadisəni şəhərçində əməkdaşımız Anar Qafarov işıqlandırıb. Hadisə İrədəviyyə prospektində Üzü Şəhəli istiqamətində gedən yolda baş verib. Qəzə zamanı yolu keçmək istəyən 45-50 yaşlandı kişi piyada Honda marka avtomaşın sürücüsü tərəfindən vurulub. Piyada aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Qəzədən sonra hadisə yerində Nərimanov rayon polis idarəsinin əməkdaşları tərəfindən araşdırma aparılıb. İşi odaşıdan müstəntiq elçi Mustafayev isə nədənsə piyadanı vuran sürücünün şəxsiyyətini bilsə də bizdən gizlətməyə çalışdı. Siz müştərdiksiniz. Ben sürücün adını değil mi sana zahmet edeyim? Hazır şahidlər isə bildirdilər ki, piyadanı vuran sürücü polis əməkdaşıdır. Qəzada təəssüf üstü doğuran bir hadisə isə dünyasını dəyişən şəxsin meydinin ortada qalması oldu. Təxminən 2 saata qədər asfaltın üstündə qalan meydi morqa aparmağa nə müstəntiq, nə də kidadən dicəkçiləri bir maşın tapa bilmirdilər. Uzun sürən axtarışlardan sonra polislərin köməyinə təsadüf önəmin adazdan keçən yük maşını satdı. Elə piyada məhz həmin maşının yük yerinə qoyularaq morqa göndərildi. Qəzədə maraqlı digər bir məqam sandadır ki, dünyasını dəyişən şəxs hadisə yerindən təxminən 15-20 metr aralıqda olan piyada keçidinin yaxınlığında avtomaşın tərəfindən vurulub. Onun keçiddən istifadə etməməsi həyat bahasına başa gəlib. Hadisə ilə bağlı başlayan araşdırmalar isə davam etdirilir.